Sağlam həyat sağlam bədəndən başlayır. Orqanizmin sağlam olması üçün vaxtında və düzgün qidalanmalıyıq. Uşaqlar valideyn qayğısı və nəzarəti ilə qidalansa da, məktəbdə buna nəzarət etmək mümkün olmur və yeməkxanadan aldığı qazlı içkilər, şokoladlar və fast foodlarla qidalanırlar. Mütəxəssislər bildirir ki, erkən yaşlardan qeyri-sağlam qidalanma gələcəkdə bir sıra xəstəliklərə səbəb ola bilər. Bu səbəblə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən UNICEF-in dəstəyi, Təhsil Nazirliyinin iştirakı ilə Məktəblinin Qida Bələdçisi pilot layihəsi icra edilir. Layihə çərçivəsində Qida Təhlükəsizliyi İnstitutunun peşəkar mütəxəssisləri tərəfindən hazırlanmış 12-yə yaxın təlim UNICEF-in də və Təhsil Nazirliyinin də rəyləri nəzərə alınmaqla Məktəblinin Qida Bələdçiləri layihəsinin iştirakçılarına keçirildi. Bizim yekun hədəf kütləmiz isə ümumi təhsil müəssisələrinin 5-9-cu sinif şagirdləridir ki, nəyə görə biz bu yaş aralığını seçmişik? Çünki diqqət etsək, 10-15 yaşlı uşaqlara bu yaşlarında biz qida təhlükəsizliyi, sağlam qidalanmaya dair bilik və bacarıqları aşılasaq, gələcəkdə daha qida təhlükəsizliyi məsələlərinə həssas yanaşan, sağlam qidalanmaya diqqət edən gənclərin yetişməsinə töhfə vermiş olarıq. Məktəblinin qida bələdçilərindən biri də Hüsniyə Məmmədzadədir. O deyir ki, sağlam qidalanma və sanitar gigiyena qaydaları ilə bağlı bir çox məlumatlar məktəbin əsas divarlarında yer alır. Biz şagirdlərlə demək olar ki, dəhlizlərdə olan zaman, tənəffüslərdə, şagirdlər bufetlərdə yeməkləri alan zaman biz şagirdlərlə fərdi olaraq ünsiyyət saxlayırıq. Onlara hansı qidaların daha xeyirli olması ilə bağlı məsləhətlər veririk, hansı qidalardan istifadə etməmələrini bildiririk. Bəli, nəticəsi olur, şagirdlərimiz daha düzgün qidalanır və dediklərimizə əməl edirlər. Demək olar ki, evdən gətirilən ev yeməklərindən daha çox istifadə edirlər. Artıq, məsələn, qazlı içkilər məktəblərdə satışı olmasa belə evdə istifadə etmələrinə ən azından məsləhət veririk, ziyanları barədə bildiririk. Sağlam qidalanma ilə bağlı vacib məlumatlar alan şagirdlər də artıq qida rasionlarını dəyişməyə başlayıblar. Təbii ki, müsbətə doğru. Bufetlərdə, dəhlizdə və məktəbdə müxtəlif bannerlər asılıb ki, tənəffüsdə biz bunları oxuyaq. Təlimlərdən sonra biz artıq sağlam qidalar daha çox üstünlük veririk, meyvə tərəvəzi daha çox yeyirik, maya çox qəbul edirik. Biz bu məlumatlara əsasən artıq zərərli qidalardan günlük rasionumuzda daha az istifadə edirik və düzgün qidalanmaya daha çox önəm veririk. Daha çox meyvə, tərəvəzdən, mövsümi qidalardan qəbul edirik. Süd məhsullarından gündə 1-2 stəkan, tərəvəzlərdən 1-2 boşqab, süd və süd məhsullarından daha çox istifadə edirik. Deməli, sağlam qidalanmanı uşaqlara erkən yaşlarda aşılamalıyıq ki, gələcəyimiz daha sağlam olsun. Ülviyə Qarayeva, Ayzər Nağıyev, ATV Səhər.